Ukrayna ordusu Rus əskərlərinin bütün istiqamətlərdə hücum cəhdlərinin qarşısını alır. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Düşmən çalışır ki, əldə etdiyi mövqeyləri saxlasın. Xüsusilə Paleska istiqamətində işğalçılar Paleskayı, Xuari, Baradyanka, Andreevka, Matizin, Qaraniçi, Buça, Demidov yaşayış məntəqələrini nəzarətdə saxlamağa davam edir. İşğal olunmuş yaşayış məntəqələrinin evakuasiya edilmiş sakinləri adı altında düşmənin təxribat, kəşfiyyat qruplarının hazırlanıb Kiyevə daxil olması da istisna edilmir deyə məlumatda bildirilib.